Burada atı da insan kimi kəfənləyərək dəfn ediblər. Söhbət Qubanın dağlıq və qədim kəndlərindən olan Talabı kəndindən gedir. At qəbri kəndin 67 yaşlı sakini Xudayət Kərimovun ulu babasına məxsusdur. O, 2 əsrə yaxındır ki, at qəbrinin məzarlıqda olduğunu deyir. Ulu babam 3 dəfə həcc ziyarətinə gedib, ziyarət edib, qayıdıb gəlib. Salamat. Sonra 4, 5, 6, 7-ci dəfə bu sonraki dövrləri başqa adamlar, kimlərsə o cür ruhani adamlar mənim babamla atı götürüb, bu atla onlar da gedib həcc ziyarətinə. 7-ci dəfə at ziyarətdən qayıdan başı, haralarda olursa bu yolda at tab gətirməyib bu yola, at ölüb gətirib oradan dəfn ediblər, insanları dəfn edən kimi kəfənləyib gətirib basıblar burada insan qəbristanlığına. Heyvanın qəbrinin üzərinə daşı da qoyulub. At qəbrinin yanında olan digər daş isə atın sahibinə aid olduğu bildirilir. Üstündən illər keçsə də at qəbri itməyib. Sonralar isə bura yerli əhalinin ziyarət məkanına çevrilib. Baş daşın dibində bir tikə torpaq alırlar, bismillah eləyib orada oxuyurlar ona aid, Allah rəhmət eləsin ölənlərə, suyun içinə atırlar stəkənə, 3 qurtum. İçirlər, Allah'a dua edirlər ki, mən xəstəliyimi sağal. Pirin üstündə həmiş tütü yaparırlar, gelirlər, nüzürlü olurlar, xoruz moruz kesirlər. Vallahi indi deyirlər, qorxuyub, məsəl ki, kimsə qorxub. Məsəl üçün, nəsə görürsən ki, kimdəsə nəsə bir xəstəlik zad var, böyle şeylər yəni gelirlər, gəlib tütü götürürlər. Yani işçilər. Bəs ilahiyyatçılar bunu necə qiymətləndirirlər? Qafqaz Müsəlmanları İdarəsinin Quba bölgəsi üzrə nümayəndəsi, ilahiyyatçı alim Hacı Naib Səttərzadə at məzarının ziyarət məkanına çevrilməsini xurafat adlandırır. Ölən heyvanı dəfn eləmək, bəli, bu günləri yaxşı bir şeydir, yaxşı bir aldı. Həm bunun müəyyən, əgər bugünkü biz antisanitariya nəzəriyyəsini götürsük bu baxımdan, həm də heyvandır, xidmət edib, yəni bir öz sahibinə ehtiram əlaməti olaraq onu aparıb hansısa bir yerə atasan, onun nəşin, heyvanlar, itlər parçalasınlar, bu cür ehtiramsızlıq olsun. Bu da hörmət mənasında, indi o insanın içində bir duyğu var, bir his var, heyvana qarşı olan bir məhəbbət var. Yəni bütün bunları insan başa düşə bilər, amma o heyvanı bir neçə dəfə həcə gedib və yaxud hansısa bir ziyarətə gedib gələn o heyvanı dəfn eləyəndən sonra onun qəbrin üstün ziyarətgah eləmək, onu pir eləmək və oradan türbət götürüb insanlara o yerdən torpağı suva qatıb içirtmək, bunlar hamısı bidətdir, bunlar İslamiyyətdə qəbul olunmayan bir şeylərdir və biz bir dindar kimi, bir şəriət adamı kimi biz bunları qəbul eləmirik, dinimizdə belə bir şeylər yoxdur. Qeyd edək ki, oxşar hadisəyə rayonun Buduq və Qırıs kəndlərində də rast gəlinir.